Dostlar, hal-hazırda Ukrayna dairəsinə daxil olmağa çalışacağıq. Əhmədli metro stansiyası istiqamətindən üzü Ruslan istiqamətinə gedən istiqamətdəyik. 4.3 nişan olmalıdır burada. Dairəvi yol ayrıcı nişan. Baxın, burada piyada keçidlər də var. Piyada keçidlərində piyadalara yol vermək lazımdır. Baxın, 4.3 nişan bildirir ki, soldan gələn varsa yol vermək lazımdır. İndi bax, biz buradan sağa doğru istiqamət alacağıq. Baxdıq, dairədə avtomobil yox idi. Daha doğrusu vardı, bizdən uzaqdaydı. Trayektoriya kəsilmirsə gözləməyə ehtiyac yoxdur. Bir çox sürücülər trayektoriya kəsişmədiyi təqdirdə belə dayanıb gözləyir. Bu tıxacı səbəbdir. Bu dairədən çıxarkən sağa yanır çıxdıq. Bax, burada xəbərdarlıq nişanı var. Nizamlanmayan piyada keçid haqqında bizi xəbərdar edir. Diqqət edin, bax, piyada keçid buradadır. Xəbərdarlıq nişanları yaşayış məntəqəsi ərazisində 50-100 metr öncədən, məntəqədən kənarda 150-300 metr öncədən bizi xəbərdar edir.